Bismillahirrahmanirrahim. Hörmətli müsəlmanlar, hər birinizi Allahın salamı ilə salamlayıram. Bugün də sizinlə bir ayət paylaşmaq istəyərdim. Bu ayət əsasən bizi gündəlik insanlar bəzən bizləri yorurlar, insanlar bəzən bizləri haqqında danışırlar, bəzən qeybət edirlər, bəzən səni kimsə sözləri ilə incidir, bəzən narahatçılıq verir sözləri ilə və s. Kimi sözləri eşitdikdə nə etməli, necə münasibət göstərməli, qəzəblənməli, yoxsa nə etməliyim mən? Uca Rəbbimiz buyurur, Bismillahirrahmanirrahim. Və izə səmi'ul ləğvə. Yəni, möminlər o kəslərdir ki, onlar iftiralar, boş-boş sözlər, onları üzən sözlər eşitdikdə, əğradu anhu. Həmin bu sözlərdən və həmin bu insanlardan üz çevirərlər. Bu sözləri boş verərlər, fikir verməzlər. Ona əhəmiyyət verməzlər. وَقَالُوا لَنَا أَعْمَالُنَا وَلَكُمْ أَعْمَالُكُمْ Və deyərlər, sizin əməlləriniz sizə, bizim əməllərimiz isə bizədir. سَلَامٌ عَلَيْكُمْ Salam olsun sizə. لَا نَبْتَغِ الْجَاهِلِينَ Və biz cahillərdən olmaq istəmirik. Və Allah subhanətə alə həmin insanları cahillər adlandırıb. Ona görə, hər hansı bir səni üzən söz olduqda, sənin haqqında qeybət etdikdə, səni pis sözlərlə, pis düşüncələrlə kimsə ittiham etdikdə, əradu anı, onlardan üz çevir, onlara fikir vermə, onları boş ver. Sələmun aleykum, salam olsun deyə onlara dua et, onlar üçün xeyir istə, onlar üçün islah istə. Bil ki, bu formada insanlar hər zaman olub və olacaq, ona görə, Aləmlərə rəhmət olan Muhammed sallallahu aleyhi və səlləm belə insanların qınağından qırağda qalmayıb. İnnəkə lə məcnun, sən məcnunsan. İnnəkə lə səhir, sən sehirbazsan. Bu kimi iftiralarla, sözlərlə aləmlərə rəhmət olan Muhammed sallallahu aleyhi və səlləmi üzdülərsə, o zaman səni də üzə bilərlər. Allah sizləri qorusun.